Mən bir məluncan olaraq. Mən bir məluncan böyüdüyümü bilmirdim. Amma bu gün öz kimliyimi də, xalqımın ağrılı tarixini də öyrənməyə başlamışam və məluncan olduğumdan fəxr edirəm. Bu soy qədim türklərdən başlayıb. Biz altın dəyərlidir türklərik. Mən bu adla bütün dünyanı dolaşmaq istəyirəm. Bir çox insan yeni bir şeymiş kimi biz davrandı. Bizim babalarımızla pis rəftar ediblər. Onlar öz tarixi qiymətlərini, bu xalq öz dəyərini ala bilməyib. <laughs> dünya xalqları arasında yerini <laughs> tuta bilməyib. Biz buna nail olacağıq. "Mən olduğum söyləndində" Sizlərə tarix əfsanələşən, bayatlaşan, nağıl qəhrəmanlarına çevrilən məluncan türkləri haqqında bir əfsanə təqdim etmək istəyirik. Bəlkə də heç əfsanə deyil. tarixi qədim, taleyi i məluncan Meluncan çağrılan sayıları 3 milyondan yukarı altın derili türklərin varlığı hakkında edilən yüzlerce hikayetten biridir. Həqiqət olanı, lente alınanı, kitaplara, yazılara düşeni. Meluncanlar tanrı tarafından terk edilenler anlamını verir. Onlar Virginia'nın güneyi, Kuzey Karolina'nın garp bölgesi. Cüney Karolina'nın yuxarı hissəsində dağlara sıxışdırılıb, o yerləri özlərinə vətən ediblər. Yarı yalan, yarı gerçək, birtərəfli yazılan tarix kitabları onların 1700-cü illərdən Amerika torpaqlarına gəlmə hesab edir. Fəqət qədim əfsanələr, qızıl dərili türklərin qəhrəmanlığından danışan xalq nəğmələri, dastanlar Altun Türklərin bu yerlərin çox qədim sakinləri olduğundan xəbər verir. Hətta qədim bir el nağməsində də buz bağlamış suların üstündən bu yerlərə köç edən çox döyüşkən ağıllı adamlardan məhəbbətlə söz açılır. Bering boğazının buzları üstündən qitədən qitəyə adlayan bu gəlmələr az saylı yerli qəbilələrə qayınıb qarışıb torpaqlarına başqın edənlərə ləyaqətlə cavab verib İmam düşmənə qarşı qəhrəmancasına vuruşublar. Tarix 1700-cü illərdən bu yerlərə səfər edən İspan, Portuqal döyüş gəmilərindən sakin qalan Osmanlı dənizçilərinin varislərindən də maraqlı hekayələr söyləyir. Uçsuz bucaqsız tənha torpaqlarda altın dərili türklərlə dəniz döyüşçüləri necə rastlaşıb, doğmalıb Bu da tarixin hələ qatı açılmamış gizlinlərindəndir. Məşhur Avram Lindqoynun anası, 60-cı illəri bütün Amerikanı, Avropanı heyranətə gətirən Elvis Presley, Kennedy ailəsi, Amerika tarixinin qızıl hərflərlə yazılan səhifələri qızıl dərili türklərin adı ilə bağlıdır. Çox gözəl bir şey söyləyirsiniz. Sizə gözəl bir şey söyləyəcəm. Bu xalq məluncanlardır. Dünyanın ən qəhrəman, fədakâr, dostcanlı insanlarıdır. Biz çox qədim türklərik və sevinirik ki, arxamızda böyük bir türk dünyası durur. Məna görə önəmli olan bizim kim olduğumuzu burdan sizlərə söyləmək, özümüzü isbat sübut etmək deyil. Tarixdə məluncanların öz dəst xətti öz adı var. Fəqət əsas olan Hər birimizin insan olduğumuzu dərk etməyimiz bir-birimizə qarşılıqlı hörmətdir. Qadim salnameler ilk büyük Türk İmparatorluğunu quran Hunların Orhon Selen çayları etrafı. Bu çayların qarbindeki ötüken ve daha aşağıda olan ordu etrafında yaşadıklarını söylüyor. Bu bölge Mongolistan ve Şimali Çin'e ehatidir. Sonralar ele bu yerlerde Gadim Türklerin izlerini koruyup saklayan kurgan mezarlar yazılı balballarla rastlaşacağız. Türklerin şan şöhretli Hun tarihinden günümüze yetişen söz, senet, ...medeniyet numuneleri ağızdan ağıza... ...dilden dile keçerek, ...gahramanlık, mehepet matibleri... ...üstte köklenen dastanlar... ...efsane ve revayetlerdir. Alper Tunga adlı bir hagan vardı. Ona yeryüzü dar... ...göy yüzü dardı. Tuht yapmıştı... ...göy yüzüne güneşi... Bilişdə də yoxdu bir bərabəri. Göy türk, Uyğur, Qarluq və Qara Xanlı, daha neçə türklər adları şanlı, onu özlərinə ata saydılar. Zəfərini dörd bucağa yaydılar. Uçmağa varınca oğlu Xaqan yığıldı üstlərinə göydən bir zındand. Xaldı, adət üzrə dəfn etdi onu. Gözyaşı selinin yox idi sonu. Alper Tunqadastanından. Mənbələr Alper Tunganın eramızdan əvvəl 7-ci yüzillikdə yaşamış, çox sevilən qəhrəman bir türk hükümdarı olduğunu nəql edir. Tarixçilər bu Alp hükümdarın idaresindeki dövlətin Saka Türk İmperatorluğu olduğunu sübuta yetirmişlər. Bu dövlətin adı bəzi Çin sallamelerinde Peçenik Kazan adıyla adlandırılmışdı. İranlılar əricənin turanlıların hökmədarı Alpertunqa-ya Afrasiyat da deyilmişlər. Afrasiyabın Alpertunqa olduğunu həm Qutadqubbilik, həm də Divane Lüğəti Türk öz səhifələrində məxfusi qeyd edir. Afrasiyə qədim iranlıların şər, pislik ilahilərinə verdikləri addır. Onlar Alpertunqadan çox qorxduqları üçün ona bu adı vermişdilər. Alpertunqa İran mət hökmədarı Çeyhosrov tarafından bir ziyafete çağırılarak hile ile öldürülmüştür. Bu hadise Eyramız'dan evvel 624. 625. yılda baş verdi. Asuriye kaynaklarında Maduba, Herodot'ta Madyes olarak adı hallanan kahramanın da Alpertunga'dan başkası olmadığı anlaşılır. Güveyini ona Buğuhan, Mercani ise Buğuhan bin Piçinik deyir. Başlan bütün şəkildə zamanımıza yetişməsədə son hissələri saqu ağı deyilən misralar Divan-ı Lüğət-i Türkdə Alfer Tunqa'nın xalqına öyüd nəsihəti Qutadgu Biligdə əbədiləşib. Alfer Tunqa öldümü? Yalan dünya qaldı mı? Fələk özünə aldı mı? İndi ürək dağılanır. түрк адамдарға дағысталаларына салам беремін Gumukh əllərindən sizlərə, bütün Azərbaycanlılara salam söyləməkdən ürəd duyuram. Elə burda vətənimizdə, dədəbabay torpaqlarımızda Dağistanlı Azərbaycanlarla qonşuluqda yaşayırıq. Bu gün Gumukh dilində orta yor. məktəblərimiz, biz ali məktəblərimiz biz yoxdur. Biz Bunun acısını yorga, çəkirik. Üstünlər olsun biz ki, televiziyamız Gumukh dilində proqramlar hazırlayan yerli radio, iqtisayibirliklər fəaliyyətdədir. Amma elə bilirəm, bu çox azdır. Xalqın, toplumun öz kimliyini qəhrətməmək üçün, əyrib yox olmamağı üçün əsas şərt dil amilidir. Dərsliğimizdə kitablar, xüsusilə tarix və dil dərslikləri hazırlamaq, qəzet və jurnal nəşr etmək vacib işdir. Buna da indiki iqtisadi çətinliklər o qədər də yol vermir. Tarixini, kimliyini bilməyən, dərk etmən insan kör kimidir. O hər kəsin arxasında düşüb gedə bilər. Biz tarix səhnəsinə gələn yeni nəsillərə layikli bələdçi olmalıyıq. <laughs> Heç bir çətinlik, qəsdən yaradılan süni maneələr qarşımıza kəsib əlimizi işdən soyutmamalıdır. İrəlidə hər birimizi böyük işlər, uğurlar gözləyir. Bizim yaşadığımız yerlər Dağistanın çöllük düzənlik sahələridir. Qoşluğumuzda təqribən bizimlə eyni şəraitdə Noqaylar yaşayırlar. Noqaylarla Qumuqların soyqökləri digər türk soyuqlu xalqların eyni mənşədən boy gedirdiyi kimi çox yaxındır. Onlar oşə gelgərlər bizə, bizə gelgərlər Dağistanlar. İnsanlığın yaratdığı ən qədim mədəniyyət